Azərbaycanda hərbi təlimlərin keçirilməsi təbiidir, bizim planlı bir təlimdir. Biz bilirik ki, Azərbaycan hakimiyyəti heç kimi hədələmir. Ermənistanda 7500 nəfərin iştirakı ilə və yüzlərlə texnikanın iştirakı ilə hərbi təlimin keçirilməsi isə biraz təəccüblüdür. Və İlham Əliyev deyirdi ki, Ermənistan kapitulyasiyanı qəbul edib. Təslim olmuş dövlət də hərbi təlim keçirdər. Həmin təslim aktından cəmi 3 ay sonra. Bəs necə oldu ki, bunlar darmadağın olmuş orduları ilə yenidən məhz bizə qarşı həmin o əcələ nümayiş elətdirib böyük təlim keçirlər? Kim bunları səfərbər elədi, qaldırdı ayağa? Bunu biz düşünməliyik. Bax, bu təlimlərdən birinci bizim çıxarmalı olduğumuz nəticə bundan ibarətdir. Putinin Əliyev və Paşinyanla növbəti danışığı isə bizə artıq məlum olanın növbəti dəfə təsdiqidir. Biz nə deyirik? Qarabağ probleminin idarə etməsini Rusiya prezidenti götürüb öz əlinə. Ardıcıl Təhlükəsizlik Şurasının iclasları, bütün xarici dövlətlərlə danışıqların aparılması, Qarabağla bağlı bütün danışıqları Putin aparır. Makrondan Erdoğana qədər, İlham Əliyevdən Paşinyana qədər. Minsk qrupu ilə, ATƏT-lə, Avropa Birliyi ilə, hamı ilə Qarabağla bağlı danışıqları Putin aparır. Rusiyanın dili orada rəsmi dildir. Rusiyanın ordusu oranı qoruyur. Rusiya oranın pulunu verir. Rusiya orada özünün kargüzarlıq işlərini qurur, öz hökumətini faktiki yaradıb. Bəli, bizim öncədən dediyimiz kimi faktiki Rusiya Qarabağı bizdən də alıb, elə Ermənistandan da alıb. Və indi vaxtaşırı Əliyev və Paşinyanla telefon danışıqları həm də bunun bütün dünyaya nümayişi və bu faktın hamı tərəfindən qəbul edilməsi üçündür ki, bu proses Rusiyanın himayəsindədir, monopoliyasındadır. O müəyyənləşdirir nəyi necə eləmək lazımdır. Bax, birinci çıxan nəticə bundan ibarətdir. İkincisi, verilən məlumatlara görə konkret olaraq iki məsələ müzakirə olunub bu telefon danışıqlarında. Kommunikasiyaların açılmaması və bizim diversant ermənilərin isə hərbi əsir hesab elədiyi, yəni 10 noyabrdan sonra bizim ərazilərimizə gəlib hərbçilərimiz tərəfindən əsir götürülmüş erməni hərbi qulluqçularının azad edilməsi məsələsi. Baxın, görün, nə tər məsələni fırlatdılar və gətirib çıxardılar kommunikasiyaların açılması ilə həmin o diversantların buraxılmasını bərabərləşdirdilər. Yenə bizi aldatdılar. Axı, Naxçıvan dəhlizi Laçın dəhlizinə paritet olaraq verilib bizə. Biz Laçından Qarabağla Ermənistan arasında uzun müddətli və maneəsiz gediş-gəliş imkanını tanımışıq. Torpaq bizim olsa da. Eləcə də Ermənistan ərazi bugün hüquqi baxımdan onlara məxsus olsa da həmin ərazidən Azərbaycanla Naxçıvanın kommunikasiya üçün istifadə eləməsini razılaşıb. Yəni, bizim Naxçıvana gedəcək dəhlizimizin qarşılığı Laçın və digər Qarabağa gedən yollardır. Onun qarşılığı hansısa diversantları Ermənistana vermək deyil. Əsirlər vaxtında 10 noyabra qədər olanlar hamısı hamın hamıya prinsipi ilə dəyişdiriliblər. İndi gördünüzmü nəyə gəlib çıxdı? Əslində o dəhlizdən də Ermənistan və Rusiya daha çox istifadə edə biləcək. Onların xeyrinə daha çox, xüsusən Rusiyanın açığı. Ona görə də Ermənistan Rusiyaya da təzyiq eləyir. Həmin o Naxçıvana dəhlizin açılmasını ləngitməklə istəyir ki, biz o diversantları təhvil verək və yalnız bundan sonra həmin dəhlizin açılması məsələsinə baxılsın. Gördünüz, biz hər şeydən razıyıq siyasəti nəyə gətirib çıxardı. İlk gündən deyirik ki, az tərifləyin Rusiya sülh məramlarını. Hər fürsətdə İlham Əliyev, köməkçiləri, biz Rusiya sülh məramlarından çox razıyıq. Nəyindən razısınız? Qarabağdan erməni qoşunlarını çıxarmadıqlarından razısınız? Laçın dəhlizini istədikləri kimi istifadə edib, o cümlədən Ermənistan ordusunun Qarabağa, Qarabağdan geriyə gedib gələ bilməsi üçün istifadə olunmasından razısınız? Qarabağda rus dilinin dövlət dili elan edilməsindən, orada terrorçu Nijdəyə abidə qoyulmasından, orada əsgərlərin and içməsindən ondan razısınız? Bunu nəyə görə hər fürsətdə deyirsiniz ki, biz razıyıq? Bax, dediniz razıyıq, razıyıq. İndi plankanı qaldırdılar. İndi deyirlər ki, Naxçıvana dəhlizin açılması üçün diversantlarımızı da bizə qaytarmalısınız.
əsir adı ilə. Azərbaycan hökuməti çox güman ki, buna da gedəcək. Çünki artıq bir neçə partiya, 5 nəfər, 5 nəfər əsirlərdən azad edilib bir tərəfli qaydada Azərbaycan tərəfindən və snayperçi döyüşçünün, Livan əsilli snayperçinin, kəskin nişancının Ermənistana verilməsi də göstərdi ki, o humanizm bir tərəfli olacaq. Özdə fikir verin. O humanizm Azərbaycanlılara şamil olunmur. Baxın, bir neçə gün qalıb Novruz bayramına. Azərbaycan həbsxanalarında Salih Rüstəmli kimi, Babək Həsənov kimi Qarabağ qaziləri məhbəs həyatı yaşayırlar. O humanizmdən onlara pay düşmür. Azərbaycanın vətənpərvər həbsdə ola-ola savaşa getmək üçün məktub yazıb, könüllü savaşa getmək istəyən övladlarına o humanizmdən pay düşmür. Amma Ermənistanın mühacirətdən gəlib orduya qoşulmuş kəskin nişancısı o humanizmdən düşən payla azad edilir. Və bu günləri o danışıqlar da elə gedir ki, yəqin o beynəlxalq təzyiqlər biraz artandan sonra o həmin o diversantlar da azad edilməyə doğru gedir. Çünki Azərbaycan iqtidarının Qarabağla bağlı seçdiyi yanaşma səhvdir. Rusiyanın xoşuna gəlmək, Rusiyanın bəyəndimini almaq, Rusiyanı razı salmaq siyasəti bizə ciddi bir uğurlar qazandırmayacaq. Güzəş-güzəş dalınca gələcək. Rusiyanın başqa bir məqsədi həmin bu görüşləri keçirməkdən edən ibarətdir. Rusiya çox ciddi şəkildə üstünlük qazanıb Qarabağda. Baxın, indi istəyirlər ki, Ermənistan hakimiyyətinə də əl qoysunlar. Ermənistanda tam Rusiyaya asılı olan, Rusiyadan tam asılı olan bir qüvvə hökumət olsun. Hələlik onu bacara bilmirlər. Paşinyan Rusiyanın gözlədiyindən möhkəm çıxıb. Erməni xalqı ona dəstək verir. Ona görə bu plan bir qədər fəxrə düşüb hələlik. Amma əl çəkilməyib. Amma o vaxta qədər Qarabağı tam kontrola götürməklə Rusiya hər iki tərəfə öz şərtlərini diktə edir. Baxın, biz də Qarabağ vasitəsilə Rusiyanın müəyyən mənada girovuna çevrilmişik. Elə Ermənistanda. Görün, Rusiyadan nə qədər şey asıldı. Qarabağa nə qədər adamın köçürülməsi kimdən asıldı? Rusiyadan. Orada yaşayan insanların həyat şəraitinin yaxşı yaxud pis olması, ac və ya tox olmağı kimdən asıldı? Rusiyadan. Orada yaşayan insanların oranı özlərinə vətən bilməsi yaxud dözülməz hesab eləyib şəraiti oradan köçüb getmələri kimdən asıldı? Rusiyadan. Orada bu atəşkəsin davamlı olması kimdən asıldı? Rusiyadan. Ermənistanın işğalçı ordusunun oradan çıxıb çıxmaması kimdən asıldı? Rusiyadan. Oranın idarə etməsi, orada bundan sonra kimlərin hökumət olması kiminlə razılaşdırılacaq? Rusiya ilə. Xaricdən o əraziyə gəlib getmək kiminlə razılaşdırılacaq? Rusiya ilə. Baxın, savaş Rusiyaya lazım olsa başlaya bilərmi Qarabağda? Bəli. Rusiyaya lazım olmasa savaşın qarşısı alına bilərmi? Bəli. Gördünüzmü nə qədər şeyə nəzarət eləyir Rusiya? Ona kim verdi bu imkanları? Oturmuşduq öz ölkəmizdə. Ermənistan ərazilərimizi tutmuşdu. Amma bizim içimizdə hər zaman bir əminlik yolu baxır. Kim inanmayıb ki, Azərbaycanda nə zamansa müharibə qərarı verilsə, ordumuz o torpaqları azad eləyəcək. O artıq bizim iç məsələmiz idi. İlham Əliyev yaxud da başqa bir ali baş komandanın o vəzifəni yerinə yetirən adamın verəcəyi qərara bağlı idi. Veriləndə qərar Azərbaycan ordusu hər zaman onu yerinə yetirib o torpaqları azad eləyə bilərdi. Bəs indi bu imkanımız varmı? Yox, təəssüf ki. İndi Qarabağdakı erməni separatçıları Ermənistanın onları qorduğu vaxtdan daha yaxşı qorunur. İndi onların təhlükəsizliyi daha möhkəm əllərdədir. Bax, bunu İlham Əliyev bizə tam və qəti qələbə kimi təqdim edirdi. Düşmənin kapitulyasiyası kimi təqdim edirdi. Qarabağ probleminin tam həllini tapması kimi təqdim edirdi. Qarabağ probleminin tarixdə qalması kimi təqdim edirdi. Amma bütün bu üstünlüklərin hamısını Rusiya əlində saxlayır və vaxtaşırı Azərbaycan və Ermənistan hökumətlərinə də xatırladır, bütün dünyaya da xatırladır ki, Qarabağda bundan sonra nəyin necə baş verməsi bizdən asılıdır. Bəs Azərbaycan xalqının bu vəziyyətdə durumu nədən ibarət və biz nə etməliyik? Bu vəziyyətlə barışmalıyıq ki, hər şey Qarabağda və Azərbaycan siyasətində, Cənubi Qafqaz siyasətində bütövlükdə Rusiyadan asılı olsun. Xeyr, barışmamaq şansımız varmı? Bəli, bizdən qat-qat balaca, zəif olan Moldaviya Rusiyanın
Orada sülh məramlı adı altında ordu saxlamasına etiraz edən siyasətçini prezident seçdi. Qorxmadılar. Demədilər ki, Rusiya ilə necə biz ayağa-ayağa qoya bilərik? Necə biz Rusiyadan tələb eləyə bilərik ki, qoşunlarını buradan çıxar? Rusiya ilə belə danışmaq olar. Bizim o bəzi qorxaqlar var, bizi şantaj eləyirlər. Onlara görə deyirəm mən bunu. Həmin bax, Azərbaycandan dəfələrlə balaca, kasıb olan Moldav xalqı dedi, yox, biz müstəqillik tərəfdarlarına səs veririk. Maya Sandunu seçdi. O da çox ciddi diplomatik səylər göstərir. Və mən əminəm, siz də bir müddətdən sonra görəcəksiniz ki, bir müddətdən sonra hansısa kompromislər tapılacaq və Rusiya Moldaviyanı tərk eləməli olacaq. Çünki o xalq bunu istəyir. Biz heç bir konfrontasiya istəmirik ki. Bizim Rusiyadan istəyimiz bir şey varmı? Torpaq iddiası mı irəli sürürük? Onun quruluşuna mı təsir göstərmək istəyir? Heç nə istəmirik biz Rusiyadan. Rusiyaya yalnız və yalnız inkişaf, qonşuluq münasibətlərinin yaxşı olmağını, yaxşı mədəni əlaqələri, ticarət əlaqələrini arzuluyuruq. Amma öz suveren hüququmuzdan vaz keçəcək deyirik. Onun üçün əvvəlcə, bugün olmasa da sabah, sabah olmasa birisi gün. Amma düstur yol bundan ibarətdir. Azərbaycan xalqı dövlətinə bağlı olan, onun sözünü deyə bilən, mandatı ondan alan bir hökumət seçməlidir. O hökumət seçilməyənə qədər Azərbaycanın da, Qarabağın da, regionun da taleyi hələ Rusiyadan asılı vəziyyətdə qalacaq. Amma Azərbaycan xalqı öz içindən belə bir müstəqillik tərəfdarı bir hökumət çıxarandan sonra bu məsələ diplomatik qaydada öz həllini tapacaq. Sizi qorxutmasınlar, siz də bu şantajdan qorxmayın. Heç kim Rusiya ilə savaş filan açan deyil. Çox yaxşı münasibətlər üçün çalışacağıq. Amma öz haqqımızı da kimsəyə verməyəcəyik. Ona görə də, əziz həmvətənlər, növbəti söhbəti sizinlə başa vurmaq istəyirəm. İstəyirəm ki, bir anda olsa, bir gündə olsa özünə inamınız sarsılmasın. Sabahımızdan əmin olaq. Biz güclü millətik. Biz 3 ay bundan qabaq 44 günlük savaşda özümüz özümüzə və bütün dünyaya sübut elədik ki, biz güclü millətik, biz cəsarətliyik, biz qorxaq deyilik. Əgər bu günlər Azərbaycan xalqı bu repressiv hakimiyyətin qarşısında hələ də belə hüquqsuz itaətkar kimi görünürsə, bu ona görə deyil ki, biz qorxağıq. Qorxaq olsaydıq erməninin üzərinə o cür getməzdik. Ermənilər özləri dedilər ki, bunlar robot kimi gəlirdilər bizim üzərimizə. Ölümdən qorxmayaraq gəlirdilər. Bunu bütün dünya gördü. Ona görə biz bu hüquqsuzluqla hələlik adekvat mübarizə aparmırıq ki, Azərbaycan xalqı hamılıqla bu qərara gəlməyib ki, bunu biz birlikdə eləməliyik. Hələ də biriləri hesab eləyirlər ki, onlar ekran qarşısında, monitor qarşısında oturub gözləyəcəklər, baxacaqlar, görəcəklər ki, Azərbaycanda hansısa fədakar insanlar çıxdılar, dinc mübarizə ilə ölkəni müsbətə doğru dəyişdilər, onlar da bundan sonra rahat həyatlarını yaşadılar. Çox təəssüf ki, belə olmur. Bəlkə kinolarda olur, bəlkə ədəbiyyatda olur, amma real həyatda olmur. Azad olmaqdan ötürü onu haqq eləmək lazımdır. Azad olmaqdan ötürü məhrumiyyətləri göz almaq lazımdır, fədakar olmaq lazımdır. Millət olaraq hamılıqla dinc mübarizədə iştirak eləmək lazımdır. Sağ olun, sağlıqla qalın.